Salam değerli tamaşaçılar, Quran sevenler, Allah'ın aziz ve sevimli bendeleri. Növbəti Buşra Quran ev verilişində hoş gördük sizi. Bir hafta bizi gözleyen aziz dostlar, aziz izleyiciler, güzel bir Quran tilavetiyle programımızı başlayırıq. Böyük Üstad Muhammed Leysi'nin mühteşem bir tilavetini izledi. Allah Üstad'ın ruhunu şad eləsin. Bu günler o Üstad'ı yad etmək yerine düşer məncə. Məhərrəm ayı daxil olur. İmam Hüseyin Aleyhisselam matəmi başlayır. Bir neçə günə biz də elə Üstad Muhammed Leysi'nin İmam Hüseyin Aleyhisselam'ı xüsusi sevgisini nəzərə alaraq onun tilavetini, qirayetini verdik. Bir məsələni qeyd etməliyəm ki, Ustad Leysi Əhl-i Sünnə məzhəbindən olsa da, amma Əziz Peyğəmbərimizin balası İmam Hüseynə xüsusi məhəbbəti var idi, onun əzadarlıq məclisində iştirak edib, təsirlənib, belə deyək, əzadarlıq edib, necə də etməsin. Ümumiyyətlə, nə ki müsəlman, bir qeyri-müsəlman əgər İmam Hüseyn əleyhissalamın müsibətini eşidən zaman təsirlənməsi təəccüblüdür. Həqiqətən biz bunu dəfələrlə müşahidə etmişik ki, qeyri-müsəlmanlar da İmam Hüseynin müsibətindən təsirləniblər, eşidib təsirləniblər, ağlayıblar. Ümumiyyətlə, İmam Hüseynə insanlıq ağlayır. İmamın halına hər bir insanın vicdanı ağlayır. Vicdan özü bu hadisədən təsirlənir, kədərlənir. Biz əlbəttə bunu deyirik, əlbəttə az görməmişik, bunu dəfələrlə şahid olmuşuq, biraz öncə qeyd etdiyim kimi. Böyük Üstad Məhəmməd Hüseyn Şəhriyarın dillərdə əzbər olan bir şeiri də var. Hüseynə yerlər ağlar, göylər ağlar, Bətulu Mürtəza Peyğəmbər ağlar. Senin köməyin zəhrə anda çəkər qeyhəb yoxmaz, məhşəl ağlar. Atanda həlmələ, oh Kərbəlada, görəydin düşmən ağlar, ləşkər ağlar. Yazanda Ali Tahan ol həsin mən, qələm gördüm sürümdar, dəftər ağlar. Əziz tamaşaçılar, Ustad Leysi'dən danışdıq. Gəlin Ustad haqda hazırladığımız sujeti də izləyək, daha sonra davam edəcəyik. Dünyasında tanınmış Quran qarilərindən biri də Misirli Şeyx Muhammed Leysidir.
O, 1952-ci ildə Misrin Zəqazik şəhərində dünyaya göz açıb. İstedadlı Məhəmməd 3 yaşındaykən Quranı əzbərləməyə başlayır. 15 yaşındaykən öz səsi ilə şöhrət qazanır. İnsanlar inana bilmirdilər ki, bir gənc Məhəmməd, Rəfət, Mustafa, İsmail, Əbdülbasit kimi böyük ustadların üslubu ilə bu qədər dəqiq oxuya bilər. 1984-cü ildə ona Misrin rəsmi radiosunda tilavət etməyə icazə verildikdən sonra bütün ölkə onu ustad qirayətçi kimi tanıyır. Leysi bir çox xarici ölkələr, o cümlədən İran, Hindistan, Pakistan, Almanya, Amerika Birləşmiş Ştatları, Cənubi Afrika Respublikası, Suriya və digərlərinə səfər edib. Kərimdən oxuduğu parçalar illər boyu milyonlarla müsəlmanın ürəyinə mənəvi təskinlik bəxş edib. Tanınmış qarinin ən çox bəyənilən qirayətlərinin biri haqda belə deyilir. Böyük ustad mərhum Şeyx Məhəmməd Leysi İranda səfərdə olarkən böyük bir mərasimdə Quran oxumalı idi. Mərasimdə ilk öncə tanınmış mədda Fərahani İmam Hüseyin əleyhissalam haqqında qəsidə və ilahilər oxuyurdu. Mədahın oxuduğu şiirlər çox təsirli olduğundan Dəşti Muğamının həzin avazı zalda olan hər kəsi qəmgin etmişdi. Bu zaman Ustad Məhəmməd Leysi tərcüməçisindən Məddahın nə oxuduğunu soruşur. Tərcüməçi İmam Hüseyin barədə oxunan qəsidəni tərcümə etdikdə şeyxin halı pisləşir. Dünya şöhrətli sünni şeyxi bəlkə də ilk dəfə idi ki, belə bir mərasimdə iştirak edirdi. O, hönkür-hönkür ağlamağa başladı. Qəsidə bitdikdən sonra Ustad Məhəmməd Leysi səhnəyə çıxaraq Quran oxumağa başladı. Ali İmran surəsinin 189-cu ayəsindən başlayaraq 195-ci ayəsinə qədər tilavət etdi. Hamı hiss edirdi ki, şeyx başqa bir aləmdədir və bu tilavət də tamamilə fərqlidir. Şeyx Məhəmməd Leysi tarixi bir tilavət oxudu. Rabbənə Tilavət bitdikdən sonra aşağı düşdükdə Şeyx Məhəmməd, ey tarix, bunu Hüseyn üçün qeyd et, ömrümün ən gözəl tilavətini oxudum deyib salonu tərk etdi. Böyük ustad ömrünün ən şöhrətli çağında qəfildən xəstələndi və xərçəng diaqnozu ilə müalicə almağa başladı. 2006-cı ilin martında Quran tilavəti tarixinin simalarından biri olan Şeyx Məhəmməd Leysi vəfat etdi.
Oğlu Məhəmməd Əhmədli isə deyir ki, ömrünün son günlərində atamın xahişi ilə onu Qahirədəki İmam Hüseyin məscidinə apardım. Məndən Quran tilavəti oxumağımı istədi. Mən oxuduqca ağladı. Bir neçə gün sonra isə dünyasına dəyişdi. Rabbana fa'afir lana zunubana wa kaffir anna sayyatina wa tawaffana ala birari Rabbana wa atina ma Bildiyiniz kimi qarşıdan Məhərrəm ayı gəlir. Bir elanı nəzərinizə çatdırmaq istəyirəm. Məhərrəm ayı hər gün axşam Aşura gününə qədər İntiraz televiziyamızda Eşqin Şəhidi adlı verilişimiz gedəcək efirə. Verilişdə İmam Hüseyn əleyhissalamın qəhrəmanlığından, onun həyatından, hərəkatından, onun qiyamı və qiyamın mahiyyətindən, ümumiyyətlə Kərbəla hadisəsinin fəlsəfəsindən danışılacaq. Ölkəmizin dəyərli ruhani və ilahiyyatçı alimləri verilişə dəvət olunacaq. Ümid edirəm, faydalı proqram olacaq. Hər birinizə tövsiyə edirik verilişi izləyəsiniz. İndi isə ötən verilişimizin qalibi haqda məlumat vermək istəyirəm. Belə ki, qalibimiz bu dəfə qalibimiz xanım oldu, Məsumə xanım. Bakı şəhərindən bizim qalibimizdir. Təəssüf ki, qalibimiz gəlib iştirak edə bilmədi, amma hədiyyəsini hər zaman gəlib bizdən götürə biləcək. Artıq hədiyyəsi də bizdədir. Gördüyünüz kimi hədiyyə buradadır. Qalibimiz üçün hədiyyəni bu dəfə Zəhrəli butiki hədiyyə göndərib. Türkiyənin tanınmış brend firmalarının istehsalı olan hicab geyimləri təqdim edir. Siz də tanış olmaq istəyirsinizsə, mağazanı ziyarət edə bilərsiniz. Zəhrəli mağazası ilə tanış olub, onların mallarından, çeşid-çeşid mallarından ala bilərsiniz. Əlbəttə, mağazanın çatdırılma xidməti də mövcuddur. Onlayn sifariş edə bilərsiniz. Baş şəhər üzrə, hər bir yerə çatdırılacaq. Məsumə xanımın hədiyyəsi artıq bizdədir. Bunu biz Məsumə xanıma çatdıracaq. Və indi isə verilişimiz qonaq bölümü ilə davam edir. Az sonra qonaq bölümündə görüşəcəyik. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وسيق الذين اتقوا ربهم إلى الجنة زمرا حتى إذا جاء فتحت أبوابها
وفتحت أبوابها وقال لهم خزنتها سلام عليكم. سلام عليكم طبتم فادخلوها خالدين. وقالوا الحمد لله الذي صدقنا وعده وأورثنا الأرض نتبوأ من الجنة حيث نشاء فنعم أجر العاملين. وقالوا الحمد لله الذي صدقنا وعده الأرض نتبوأ من الجنة صدقنا وعده وأورثنا الأرض نتبوأ من الجنة حيث نشاء فنعم أجر العاملين. وترى الملائكة حافين من حول العرش يسبحون بحمد ربهم وقضي بينهم بالحق وقيل الحمد لله رب العالمين. الله أكبر. بسم الله الرحمن الرحيم. إنا أعطيناك الكوثر. فصل لربك وانحر. إن شانئك هو الأبتر. فصل لربك وانحر. إن شانئك هو الأبتر. صدق الله العظيم.
aliyyul azim. Verişimiz devam edir. Qonaq bölümündə dəyərli qonaqlarımı sizə təqdim etmək istəyirəm. Araşdırmaçı Fərid Abdullah bizim verişimizdə qonaqdır. Fərid müəllim, salamlayıram. Hoş gəlmisiniz. Buyurun, sizə salamlaşın. Mən də təşəkkür edirəm dəvət üçün kollektivinizə, dəyərli qonağımıza və sizə də həmçinin tamaşaçılara da izlədiyinə görə təşəkkürümü bildirirəm. Biz də sizə təşəkkür edirik və digər bir qonağım İçəri Şəhər Cümə Məscidinin imam müavini, eyni zamanda gözəl qarimiz, Azərbaycanın, ölkəmizin gözəl qarilərindən olan Hacı Hümmət Məmmədli bizim verişimizdə qonaqdır. Elə onun tilavəti ilə başladıq verişimizə, qonaq bölümünə. Hacı, siz də xoş gəlmişsiniz, salamlayıram sizi. Buyurun, siz də salamlaşın. Allah razı olsun, mən də hamınızı salamlayıram və eyni zamanda həmkarım, dostumuz, qardaşımız və hamınıza təşəkkür edirəm ki, məni dəvət etdiyiniz üçün. Allah hamınızdan razı olsun. Minnətdarıq. Mən istərdim bizi izləyənlərin nəzərinə çatdırım, diqqətinə çatdırım ki, bizim bu Buşra Quran evində eyni zamanda bugün iki qarimiz, sizin fəaliyyətiniz cəmiyyət arasında məlumdur. Amma mən istərdim ki, sizin o Quranla bağlı olan cəhətinizi əsasən qabardım, vurğulayım ki, hər iki qonağım gözəl qaridir. Fərid müəllim özü də Azərbaycanımızın, ölkəmizin gözəl qarilərindəndir. Çoxdandır səsini eşitmirik. Fərid müəllim, siz bizim Buşra Quran evində oxumusunuz, qiraət eləmişsiniz, tilavət eləmişsiniz. Ramazan verişini vermiş. Ramazan verişlərində. Amma Buşra verişində, Buşra Quran evi bu... Buşrada yox. Hə, inşallah ki, yaxın həftələrdə, özümüzə gələn həftələrdə siz də eşidərik bizim bu kürsüdə. Və çox gözəl bir ayələr tilavət etdiniz. Sizə təşəkkür edirəm. Biz əvvəldə qeyd etmişik veriliş başlamadan. Öncə qeyd etmişik ki, özümüzə artıq Məhərrəm ayı gəlir Hicri Qəməri tarixi ilə. Bildiyiniz kimi, Həzrəti İmam Hüseynin biz... Bəzən belə də ifadə də deyilir ki, İmam Hüseynin ayı, onun matəm ayı başlayır, insanlarımız artıq əzadarlığa başlayırlar. Amma biz bu verilişimizdə, Quran-ı Kərim verilişində İmam Hüseynin Quranla bağlılığına toxunmaq istəyirik, elə toxunacaq, tamaşaçıdan da diqqətinə çatdıraq. İmam Hüseyin nə qədər Qurana bağlı idi, İmam Hüseyin Quran nəzərindən, İmam Hüseynin dilində Quran necə cari olmuşdu, nə qədər həyatını Qurana həss etmişdi. Bütün bu söhbətlərdən edək və bir sıra əlbəttə tənqidi məsələlər də var, onların da üstündə gərək dayanaq. Çünki mən bunu qeyd etmək istəyirəm və siz başlayarsınız söhbətə. İndi ikiniz də əlbəttə hansı belə deyək ki, tərəfdən istəsəz başlayarsınız. Amma mən əvvəldə, elə verişin əvvəlində bir məsələyə toxunmaq istəyirəm. Həzrəti İmam Hüseyin əleyhissalam Mədinədən çıxarkən Quran-ı Kərim tilavət etdi, Quran-ı Kərim ayəsi ilə çıxdı. Və Həzrəti İmam Hüseyin Məkkəyə çatanda Quran-ı Kərim tilavət elədi ayələrindən. Məkkədən çıxanda artıq terror təhlükəsini hiss etdi. Məkkədən çıxanda da Quran-ı Kərim ayəsi ilə çıxdı. Gəldi bütün yol boyu Kərbalaya çatana qədər Quran-ı Kərim dilindən düşmədi ayələr və Kərbalada bütün addığı addımlar, hətta belə deyək, Kərbəlada dostlarına da müraciət edəndə Quranla müraciət etdi. Düşmənə də, düşmən ordusuna müraciət edəndə Quranla danışdı. Və eyni zamanda övladlarını döyüşə göndərir. Təsəvvür edin, bilir ki, öləcəklər bunlar, şəhid olacaqlar. Quran ayəsi deyir. Əli Əkbər və digər cavanlar orada tikə para doğram olurlar, yerdə uzanıblar, gəlir onların başının üstündə Quran tilavət edir. Bütün özü də şəhadətə gedəndə artıq, ailəsi ilə vidalaşanda Quran ayəsi ilə, yenə gəlir düşmən ordusu ilə Quranla danışır və nəhayət də Quran ayəsi oxuya-oxuya canını tapşırır. İmam Hüseyin bu qədər Quranla bağlı olduğu bir təqdirdə biz də İmam Hüseyini sevənlərik və iddia edirik, İmam Hüseyini sevirik, İmam Hüseyinin məktəbinə bağlı hesab edirik özümüzü. Təəssüf olsun ki, bir irad var, o da bundan ibarətdir ki, məclislərimizdə əzadarlıq məclisi gəlir. Quran görsənmir, Quran-ı Kərim görsənmir ortada, Quranın təfsirindən, Quranın özündən istifadə edilmir. Mənim deyəcəyim budur ki, elə bu ətrafda birinci bu məsələyə toxunaq ki, Qurana, Quranı həyatına döndərən, Quran İmam Hüseynin büsbütün başdan ayağa, belə deyək ki, özü Quran olan
sözü Quran olan İmam Hüseyin'in məclislərində bugün Quran oxunmur, Qurana yer ayrılmır. Bax, mən elə sizə verdim bu mövzunu, siz də buyurun, münasibətinizi bildirin. Elə hansınız istəsə başlayabilirsiniz. Bayaqları da qeyd etdiyiniz kimi İmam Hüseyin və Quran münasibətini üç hissəyə bölə bilərik. Quranın nəzərində İmam Hüseyin, İmam Hüseynin canlandırdığı, ifadə etdiyi Quran və bütün bu proseslərdə, Kərbəla hadisəsində, bayaq dediyiniz kimi, imamın hərəkətindən ta şəhadətinə dair hadisələrdə Quranın mövqeyi. Bu qeyd etdiyiniz tənqidə gəlincə, o tənqid çox təəssüflər olsun ki, artıq bir müddətdir, həmişə deyilir. Düzdür, ara sıra bəzi məclislərdə, yəni insafən desək, görünür. Yəni ki, Quran, misal üçün, oxunuşu daha çox adamı diqqəti çəkir. Lakin sonradan Qurana bu xütbələrdə, sözlərdə hamıya aid etməsək də, bəzilərində, bəlkə də əksəriyyətində Quran barədə yox. Ona görə bəzi bizim görkəmli alimlərimiz dəfələrlə məhərrəmlik və ya daha doğrusu İmam Hüseynin əzadarlıq məclislərində məclisi idarə edən xətiblərə dəfələrlə tövsiyə ediblər ki, siz İmam Hüseynin hədəfini qoyub İmam Hüseynin başına gələnlərdən daha çox danışırsınız. Halbuki, yəni İmam Hüseynin uğrunda, yəni hər şeyini ortaya qoyduğu, hərəkət etdiyi tək Allahlılıq, Peyğəmbər, babası Peyğəmbərin missiyası və yaxud da imamətin özü, ahirət barədə məsələlər və bütün bunların cəm olduğu ən ağır əmanət olan Quran barədə, yəni az yer ayırırsınız öz söhbətlərinizdə. Düzdür, bunların İmam Hüseynin də başına gələnləri qeyd etmək lazımdır, tarixi xronologiyanı bizim, yəni necə deyərlər, həm də qan yaddaşımızdır müsəlmanların, yəni ağrılı-acılı yeridir, ona da toxunmaq lazımdır. Və sözsüz ki, bu yerlərdə ümid edirik ki, indi məhərrəmli ayında biz xütbələrdə, çıxışlarda Qurana daha çox yer verildiyinin şahidi olacaq. Bəli, inşallah, həlbət ümid edirik. Hacı, sizin nə münasibətiniz olar bu mövzu barədə? Bağışlayan və mehriban Allahın adı ilə Allah-u Teala hamımızdan razı olsun, Allah qardaşımızda can sağlığı versin, çox gözəl vurğuladı. Həqiqətən də bu mövzu çox bir bu günləri cəmiyyətə, hamımıza lazımlı olan bir mövzudur ki, çünki insanların arasında bu suallar doğrudan da gəzir, biz görürük. Əlbəttə, İmam Hüseyn əleyhissalamı Quransız, Quran İmam Hüseynsiz təsəvvür etmək olmaz. Buna baxsaq, ilk əvvələ Peyğəmbər əleyhissalam, Həzrəti Rəsulullah sallallahu əleyhi və səlləm, İmam Hüseyn əleyhissalam hələ uşaq ikən Peyğəmbər əleyhissalam Quranla böyütdü İmam Hüseyn əleyhissalamı. Və İmam Hüseyn əleyhissalam barəsində Peyğəmbər əleyhissalamın öz sözüdür ki, buyurur ki, mən Hüseyndənəm, Hüseyn də məndəndir. Yəni, İmam Hüseyn əleyhissalam Quransız mümkün deyil təsəvvür etmək. Baxsaq İmam Hüseyn əleyhissalamın həyatına ta uşaqlıqdan son anına qədər Quranla yaşadı. Və Peyğəmbər əleyhissalam buyurur ki, Quran və Əhl-i Beyt Peyğəmbər əleyhissalamın əmanətidir ki, buyurur ki, Quran və Əhl-i Beyt bir-birindən ayrı düşməzdir. Maraqlısı budur ki, bu günləri bəli, bəzi məclislərimiz bu günləri qeyd olunur, sırf Kərbəla hadisəsi ilə bağlı bu mərasimlər, mərsiyələr, digər məsələlər. Hacın dediyi kimi baş verən hadisə. Bəli, bunlar, bu faciələr, bəli, bunlar da lazımdır, amma Quransız yox. Mən həmişə bunun tərəfdarı olmuşam, təbii ki, böyüklərin, alimlərin tövsiyələridir. Buyurur ki, İmam Hüseyn əleyhissalam əzan məclisin başlığında Quranla gələ başlayasın. Yəni, Quran tilavət olunsun və sonra. Və mən məclislərdə həmişə bunu qeyd edirəm. Bizim öz oturduğumuz yerdə də
orada məclislərimiz, bu 10 gün mərasimi Qur'anla başlayırıq hər gün. Yəni bu belə olmalıdır. Niyə? Misal üçün Peyğəmbər isən baxın deyir, Qur'an və Əhl-i Beyt sizə əmanətdir. Düzdür? Və Həzrət Rəsulullah barmağın cütdür belə. Yəni bunlar bərabərdirlər. Qur'an əgər bir insan Qur'anı tuta, Əhl-i Beyti bıraxsa, Peyğəmbər isən bu düz yolda deyil. Və yaxud da ki, əksinə, Əhl-i Beyti tuta, Qur'anı bıraxıb, bu da düz yolda deyil. Və İmam Hüseyn əleyhissalamın hədəfi nə idi? İmam Hüseyn əleyhissalam gəldi Mədinədən, Məkkəyə, Məkkədən Kərbəla bu istiqamətlər və gəlmək və orada 72 nəfərlə şəhid olmaq nə idi? Qur'an yaşasın. Din yəni, onlar şəhid olmadılar ki, biz bu günləri ancaq, yəni əzadarlıq, əlbəttə bu biraz geniş mövzudur. Bəli, İmam Hüseyn əleyhissalamın öz sözüdür ki, buyurur ki, Həzrət buyurur ki, mən cəddim Rəsulullahın şəriəti yolunda, din yolunda şəhid oluram, namaz yolunda, zəkat yolunda, din yolunda şəhid oluram. Yəni, İmam Hüseyn əleyhissalamın hədəfi bu idi. Və İmam Hüseyn əleyhissalam ki, yaşadığı bütün o faciə, belə deyək, Kərbəlada yaşadığı, siz bu gözəl buyurdunuz, hər birinə tövsiyələri Qur'anla idi. Qur'an nəyə bizi dəvət edir? Səbirə. Və orada olan hadisələrdə İmam Hüseyn əleyhissalam onları hamısı səbirə dəvət edirdi. Onları imana dəvət edirdi ki, bu dünya fani bir dünyadır, keçici bir dünyadır. Amma biz əbədi həyata, cənnətə qovuşuruq haqq yolunda. Yəni bu gedişatlar hamısı onu göstərir ki, İmam Hüseyn əleyhissalam sırf Qur'anı yaşadı. Qur'anla, İmam Hüseynlə bağlı əlbəttə məsələn qeyd eləsək, Qur'anda bir neçə ayələr və Zümər surəsində oxuduğumuz o ayələr, təfsiratı, bütün mütəfəssirlər buyurlar ki, İmam Hüseyn əleyhissalam bağlıdır. Eyni zamanda tətxir ayəsi. Əhl-i Beyt, İmam Hüseyn əleyhissalam barəsindədir. Qur'anı ən gözəl yaşayan Əhl-i Beyt olurdu. Doğrudan da Peyğəmbər əleyhissalam buyurur ki, Qur'an Əhl-i Beytsiz, Əhl-i Beyt Qur'ansız deyil. Yəni İmam Hüseyn əleyhissalam onu yaşadı. Mən bilmək istərdim. Yəni bax elə bu məsələyə toxunaq sonra qayıdacağıq həmin bizim mövzumuza. Baxın Fərid müəllim o dövrdə insanların Qur'anla bağlılığı necə idi? Yəni canlı Qur'anı, natiq Qur'anı, danışan Qur'anı öldürdülər. Bax belə bir faciəvi surətdə. Yaxşı o insanlar Qur'anı qəbul etmirdilərmi? Bəzilərinə ola bilər, tamaşaçılarımıza da maraqlı gələ bilər ki, onlar Qur'anı qəbul etmirdilər, ya oxumurdular, yoxsa Peyğəmbəri qəbul etmirdilər ki, onun nəvəsini öldürdülər. O cəmiyyət necə idi? Bir, o cəmiyyət haqqında bir qısa olsa bir məlumat verin. Mən bir məsələyə toxunmaq istəyərəm ki, adətən bu sualı bizə daha çox verirlər. O da deməkdir ki, yaxşı, nə üçün siz məhz İmam Hüseynin əzadarlığın bu cür təmtərağla, bu cür geniş, vüsətli təqdim edirsiniz. Halbuki yəni, bunu heç bəlkə də İmam Əlidə və ya xanım Fatimədə və yaxud hələ Peyğəmbərin özündə yəni, bu cür qabarıq etmirsiniz. Bu iradlar çox olunur. Hər il olunur bu iradlar, cavab da verilir yenə də. Verilir yenə də deyilir. Sözsüz ki, bunların əksəriyyətinin heç Peyğəmbərin misal üçün anım günü, vəfatının anım günü də bəzilərini maraqlandırmır. Sadəcə irad kimi bir məsələ gətirirlər. Bəziləri yəni, bilmirlər həqiqətdə. Çünki bu iradı bildirən insanların biz Peyğəmbərin vəfat günündə təmtəraqla qeyd etmələrini görməliyik. Halbuki bunu da görmürük. Səfər ayında. Bəli, iradlarından da ki, geri qalmırlar. Məsələ bundadır ki, İmam Hüseyn əleyhissalam həmin o tətxir ayəsinin misaqının son nümunəsidir. Yəni, mən nə etmək istəyirəm? İmam Hüseynə, Quranda İmam Hüseynə baxsaq, iki hissədə baxa bilərik. Bir var İmam Hüseynin şəxsən özünə aid olunan, yəni bütün İslam ümmətinin yekdilliklə qəbul etdiyi ki, bu ayənin nazil olmasında səbəb həm də İmam Hüseyndir. Həmin ayələri biz götürə bilərik. Bir də var ki, həmin ayələrin misdaqının İmam Hüseyn olduğuna dair ayələr. İndi yəni bu barədə misal üçün mən qısa deyim. Məsələn, bayaqlarda hazır qeyd elədik ki, tətxir ayəsi.
Yəni peyğəmbərin əhl-i beytinə müraciət olaraq ki, yəni Allah Taala yalnız Allahın istədiyi budur ki, siz əhl-i beytdən hər bir çirkinlikləri uzaq etsin və sizi tərtəmiz pak etsin. Həmin bu əhl-i beytin içərisində 5-ci kəs İmam Hüseyn əleyhissalamdır. Və yaxud da ki, Zilhiccə ayının axırlarında misal üçün baş vermiş iki dənə əsas hadisələrdən biri. Biri mübahilə, yəni mübahilədə Ali İmran surəsində də qeyd olunduğuna görə Nəcran xristiyanları ki, gəldilər Peyğəmbərlə mübahisə aparmağa və nəticədə məsələ mübahiləyə gəldi, çatdı. Və Allah Taala da yəni orada buyurub ki, mübahilə edərkən mübahilənin də şərtləri var. Həm yəni deyin ki, siz öz, məsələn, yəni öz sözümdən desəm, öz övladlarınızı, biz öz övladlarımızı, siz öz qadınlarınızı, biz öz qadınlarımızı, siz özünüzü və yaxud da ki, öz canınızı və biz də özümüzü, öz canımızı gətirək və sonra dua edək ki, Allah Taala məsələn, yalançılara lənət etsin. Bəli. Bu ayə, yəni ki, genişdir, mən qısa konsept, qısa möhtəvasını dedim və bütün təfsirçilər hamısı ola bilməzsə, kimsə desin ki, yox, burada istisna başqa cürdür. Və biz bilirik ki, Peyğəmbər qadınlarımızı deyəndə xanım Fatiməni gətirdi, övladlarımızı deyərkən İmam Həsənlə İmam Hüseyni gətirdi ki, onlar hələ balaca uşaq idilər və özümüzü deyəndə, ənfusəna deyəndə Həzrəti Əli əleyhissalamı gətirdi və Peyğəmbər özü də gəldi və buradan da ki, qeyd edirlər ki, yəni İmam Əli Peyğəmbərə bu qədər yaxın idi. Yəni onun canı idi. Bəlkə də hə, onun özü kimi birisi idi ki, yəni Peyğəmbər şəxsən ən əhəmiyyətli və müsəlmanlar arasında ən aktual olan belə bir şəraitə gətirdi. Və yaxud da ki, yenə də Zilhiccə ayının sonlarında Əhl-i Beyt barədə nazil olan İnsan surəsindəki Allah Taala qeyd edir, məhz İmam Həsənlə İmam Hüseyn uşaqlıqda ağır belə şiddətli xəstəliyə tutulmuşdular və nəzir etmişdilər və hətta deyirlər ki, onlar sağaldıqdan sonra bu balaca uşaqlar belə öz valideynləri ilə birlikdə oruç tutmağa çalışırdılar və az bir yeməkləri olduqları halda qapılarını üç gün ard-arda yetim, əsir və miskin. وَيُطْعِمُونَ الطَّعَامَ عَلَى حُبِّهِ مِسْكِينًا وَيَتِيمًا döyür və onlar hər dəfə öz yeməklərini verirlər və özlərinə demək olar ki, heç nə qalmır, bəlkə su içirlər, onunla da davam edirlər və onların şənində Allah Taala həmin bu ayələri qeyd edir və onlar da deyirlər ki, biz sizi yalnız bunu sizə təqdim edirik və sizdən xüsusi la nuridu minkum əcran və la şükura. Biz sizdən heç bir əvəz güdmədən bunu veririk. Bir nə təşəkkürünüzü istəyirik, nə mükafatınızı istəyirik. Biz sadəcə Allahın razılığı üçün çalışırıq və bizim məsələmiz Allahla bağlıdır. Və bu da ki, onların görürüz bu əməli Allah dərgahında necə əziz və hörmətlidir ki, Allah Taala bunu Quran ayəsində ifadə edir. Və heç kəs də bunda dana bilməz ki, İmam Hüseyn həmin bu ayələrin içərisində deyil. Və mən məsələn itaət ayəsi ilə İbrahimin ailəsinin o seçilmiş olması ki var. Bəli, İbrahimin bəli, ailəsi bəli. Kim idi? İmam Hüseyn əleyhissalam kim idi? Bunlar konkret ayələrdir. Bəli. Məsəl üçün biz hətta Ulul Əmr ayəsini və s. ayələri də qeyd edə bilərik ya. Lakin indi orada hansısa bir bəhslər çıxa bilər, kimsə nəsə bir irad bildirə bilər ki, sözsüz ki, onların iradlarının da çalışmaları var. Fərzməndim, bu ayələr özü də elə bir ayələrdir ki, bunları bir-bir düşmən ordusuna İmam Hüseyin deyirdi, danışırdı. Bəli. Onlar hətta deyirdilər ki, hətta səhv etməsəm, Sənan İbn Ənəs olub, deyəsən, Kərbala hadisələrində deyir ki, ey Hüseyin, sən kimsən ağır, kim olursan sən bu qədər özünə hörmət istəyirsən, biz sənin nəyinə hörmət qoyaq? Biz Allahı və Peyğəmbəri qəbul edirik, Quranı qəbul edirik, amma səni qəbul etmirik. İmam İmam Hüseyin orada başlayır bir-bir ayələri saymağa, siz dediyiniz ayələri saymağa. Bu ayələrin mistaqı mənəm bəs, siz nəyə inanırsınız bəs? Quranın kağızına inanırsınız mı?
Bəli, bir də ki, indi bunların həqiqətən düzdür. Yəni, bunlar elə bir şeydir ki, müsəlmanlardan hansısa biri deyə bilməz ki, bu onun barədə deyil. Bu hansısa bir kənar ayə bir deyir ki, insan sizin ki, bəlkə başqa adam haqqında nazil olub, bəlkə də bunun başqa bir yozumu var. Şübhəsiz bir ol. Bunlar konkret, yəni, həmin bütün məzhəblər tərəfindən qəbul edilən. İmam Hüseyn Əhl-i Beyt barədədir və biz də bilirik ki, İmam Hüseyn əleyhissalam da ki, Əhl-i Beytin tərkibində olan axırıncı insan idi. Və məhz İmam Hüseyn qətlə yetirilməklə bütün bunun faciəsi daha da oldu. Necə ki, bu məsələni imama da sual verirlər. Yəni, hədis kitablarımızda var ki, nə üçün siz İmam Hüseyn əleyhissalamı daha önə çəkirsiniz? Orada da qeyd olunur. Peyğəmbər dünyasını dəyişəndə insanlar xanım Zəhradan, onun doğma qızından onun ətrini duyurdular, müraciət edirdilər. Xanım Zəhra dünyasını Əlbəttə, az bir qisim insanlar Peyğəmbərin ətrini xanım Fatimədən alırdılar. Bunu qeyd etmək lazımdır. Çünki insanların əksəri xanım Fatiməni tək qoydular. Hətta ona salam vermirdilər. Bu mütləq qeyd olmalı yerində. Üzr istəyirəm, bununla bağlı bir verilişlərin birində idim. Mən xanım Fatimə haqqında hələ az bir qisəsini danışdım. Mənə aparıcı, yəni xüsusilə, yəni belə tam bir dindar olmasa da, yəni o sadəcə bəlkə də ilk dəfə idi bunlar eşidirdi. Mənə dedi ki, necə ola bilər ki, müsəlmanlar az bir müddətdən sonra Peyğəmbər qızı ilə sözsüz ki, hamı yox, bir dəstəsi, bəli, böyük bir hissəsi Peyğəmbər qızı ilə bu cür davrandılar. Bu necə mümkündür? Bəs Peyğəmbər oğlu ilə necə davrandılar İmam Hüseynə? Və hətta mənim çox pismə gəldi ki, bəzən cavab tapa bilmədim ki, mənə həmin aparıcı dedi ki, mən təəccüb edirəm ki, siz bundan necə qalmışsınız? Yəni, bir Peyğəmbərin ümməti ki, onun ailəsi ilə bu cür rəftar etdi və siz necə, yəni söz tapa bilmədi ki, bu cür insanlar olub ki, qısa bir müddət ərzində hələ Peyğəmbərin adlı-sanlı səhabələri qala-qala Peyğəmbər balasının başını səhrada keçdilər və nizənin başına keçirdilər və Kufə kimi yerə ki, Peyğəmbər səhabələrindən olmuşdu orada, İmam Əli olmuşdu orada, onları xarici adı ilə təqdim etdilər. Və onu da, yəni bu qısaca da onu deyim ki, bir də İmam Hüseynin, yəni o ayələr var ki, İmam Hüseyn onları yaşadıb. Misal üçün Fəcr surəsində var ki, mütməin arxayın nəfs. Və bunun misdaqının İmam Hüseyn olması və yaxud da bəyaqlarda acı dedik Kəhf surəsində, yəni siz elə hesab edirsiniz ki, orada var ki, İmam Hüseynin Allahın daha böyük möcüzələrindən olması ki, o canlı bir ifadə idi. Yəni onun misdaqı olması və yaxud da ki, Allah yolunda öldürülənlərin adi bir ölü hesab olunmaması və sözsüz ki, bunların da məhz, yəni İmam Hüseyn həm sağlığında, həm öz ölümündən sonra da Quran ayələrini yəni yaşatmağa davam etdi ki, və biz bu günləri həmin ayələrin məhz əsl nümunəsi kimdir bizdən soruşsalar, biz tam yəni alnaçıqlıqla İmam Hüseyn əleyhissalamı göstərə bilərik. Bəli, tam doğru. Mən bir məsələni qeyd etməliyəm. Bizim verilişimiz eyni zamanda belə deyək də, həm də internetdən yayımlanır, bilirsiniz, internetdən yayımı gedir və veriliş gedə-gedə bir maraqlı bir şey yazmışlar orada ki, Həzrəti İmam Hüseyindən nəsə söhbət əsnasında bir stat gətirilmişdi, İmam Hüseyindən danışılmışdı, bir nəfər orada irad eləmişdi, Qurandan danışırsınız da, daha İmam Hüseyindən niyə danışırsınız? Bugün bizim mövzumuz Quran və İmam Hüseyindir deyə, ola bilər kimsə də irad bildirsin, amma biz onların diqqətini yönətmək istəyirik ki, yəni onların diqqətini çəkmək istəyirik ki, bu ayrı bir şey deyil özümdə. Düz bəyaqları da ola bilər ki, indi zəhnimə gəldi ki, sözümü tam tamamlaya bilmədim və o, dedim ki, İmam Əli əleyhissalam idi, ondan sonra İmam Həsən idi və İmam Həsəndən sonra İmam Hüseyn yəni yeganə bir insan idi ki, Peyğəmbərin qucağında böyümüşdü və onun barədə ayələr nazil olmuşdu. Peyğəmbər yüzlərlə insana çıxış edərkən İmam Hüseyn onun ya dizinin üzərində olmuşdur, ya onun yanında olmuşdur. Yəni, hətta bir insan gəlib Peyğəmbərə deyirdi ki, mən yəni
öz sözlərimlə deyirəm də, hacan baxıram sən bu uşaqları elə öpürsən, qucaqlayırsan, edirsən. Yəni mən heç öz övladlarıma bu qədər bel bağlamıram. Peyğəmbər deyirdi ki, rəhm olunmayana rəhm edilməz. Yəni sən öz övladlarını atmısansa qırağa, maraqlanmırsansa, sən özünə rəhm olunması haqqında yəni düşünməyin yersizdir. Yəni İmam Hüseyn canlı bir varlıq idi. Peyğəmbəri xatırladan, peyğəmbərin yəni öpüşünü öz üzərində az qala saxlayan bir insan idi ki, siz görürsünüz ki, bu ümmətin bəzi nümayəndələri peyğəmbər balası ilə nə qədər qəddarcasına rəftar etdilər və biz sonra deyirik ki, buna riayət fikir etməyən adam, yəni həmin adamlar ki, onun atasını elə tək buraxmışdılar və nizələrə taxılmış saxta Quranları, misal üçün kağız parçalarına aldanıb İmam Əlinin özünü yəni suiqəssə qədər gətirdilər, çəkdilər, qılınc qaldırdılar əleyhinə və sözsüz ki, həmin o şeylər gətirib İmam Hüseyində daha faciəvi şəkildə yəni biz tarixdə baxsaq ki, biri var ki, valla insan düşünəndə ki, bunu, bəlkə də bəziləri bunu öz gözü ilə görmüşlər ki, Peyğəmbərin qucağında necə İmam Hüseyn böyüyüb, bəziləri susqunluq keçirdilər, bəziləri sakit kənara çəkildilər. Az bir dəstə isə səsini çıxartdım ona etirazlar. Bəli, hacı mən sizə söz verəcəm, ona qədər bir məsələni də mənim yadımda ikən demək istəyirəm. Siz Siffeyindən misal gətirdiniz. Ümumiyyətlə, Siffeyində deyirdilər, müsəlmanlar çaşqınlıq içində idilər, bilmirdilər Muaviyyə haqdır, yoxsa Əli haqdır. Yəni, siz təsəvvür edin, insanlar necə bir qəribə insanlar idilər bunlar ki, çaşqınlıq içində idilər, Muaviyyə haqdır ya Əli haqdır. Və elə bir zaman gəldi, qaldılar yenə iki yolun ortasında. Hüseyn haqqdır yoxsa Yezid haqqdır. Və çoxları bilirdilər ki, Hüseyn haqqdır. Amma haqqı onlar güclə bildilər. Yəni, qüdrətlə bildilər. Qüdrət Yezid deyildi, keçdilər onun tərəf. Çox təəssüf olsun. Və burada bir maraqlı məqamı da mən demək istəyirəm. Siz, söz sizindir, meydan sizindir, yəni veriliş sizindir, qonağımızsınız, siz danışmalısınız. Amma mənim də bir, belə deyək, ürəyimdə qalan bir məsələ var. Siz təsəvvür edin, İmam Hüseyn əleyhissalamın haqqında Əmras İslam tarixində, İslam aləmində də hər kəsə bəllidir ki, bu necə qəddar olub, elə Muaviyyənin ən yaxın silahda, sağ əli olub və ən zalim, qəddar bir insan olub, məlum məsələdir. İyrənc bir insan olub də, tamamilə. Amma Əmrasın bir Abdullah adı oğlu olur. Abdullah İbni Əmras. Bir gün deyir ki, Hüseyn yerin göyün nurudur. Hüseyn yerin göyün nurudur. Deyirlər, yaxşı, bəs sən ki bunu deyirsən, Hüseyni deyirsən, yerin göyün nurudur. Yaxşı, niyə ona qarşı, onun atasına qarşı Siffeyində döyüşdün də, atanla birgə, onun atasına qarşı döyüşdün sən, döyüşdə iştirak etdin. Deyir ki, mən neyinim, axı, Quran deyir ki, atanıza, valideyinizə uf da deməyin. Və bil valideynə ihsana, valideyinizə ihsan edin, valideyinizə itaət edin. Mən Quranın sözünə baxmışam. Quranın sözündən sonra nə olsun o, gözəl bir insandır İmam Hüseyn. Yəni, yerin göyün nurudur, amma Quran mənə deyir ki, atava, anava yaxşılıq elə, itaət elə, onlara uf da demə. Aq, valideyin olma. Onu götürüb apararlar İmam Hüseynin yanına. Yəni, görüşdürürlər. Səhv etməsən, Mədinə şəhərində olur. Hələ Kərbəla hadisəsi baş verməmişdi. Apararlar İmam Hüseynin görüşünü, deyirlər ki, bu Əmrasın oğlu da belə fikirdədir. Sizin haqqınızda yaxşı fikirdədir, müsbət fikirdədir. Amma deyir, niyə müharibədə iştirak eləmişsən bununla İmam Əliyə qarşı, elə İmam Hüseyn də o Siffeyində iştirak etmişdi. Deyir ki, mən Quranın sözündən çıxmamışam, Quranı əməl edirəm mən, belə bir müsəlmanam. Həzrət İmam Hüseyin deyir ki, sən Quranı yaxşı tanımamsan, Quranı yaxşı oxumamsan, Quranı yaxşı anlamamsan, Quranın dilini başa düşmək lazımdır. Quranın müfəssiri mənəm, Quranın təfsiri, təfsir edəni mənəm, Quranı izah edəni mənəm. Gəl məndən soruş deyim sənə, indi mən biraz əlavə edirəm də, təbii ki, İmam Hüseyin biraz belə danışmaz əlbəttə. İmam Hüseyin deyir, bəs sənin o ayədən xəbərin yoxdur ki, sizi valideynləriniz belə şirkə dəvət etsələr, onlara itaat etməyin. Kim istəyir dəvət etsə, hətta imam da sizi dəvət etsə, peyğəmbər də sizi şirkə, fiskə, fücura, küfrə dəvət etsə, siz getməməlisiniz. Sən niyə bu ayəni qoyursan, o bir ayəni riayət edirsən? Yəni, açıq aşağı görürsən ki, bu Muaviyyə şirkə dəvət edirdi, insanları şirkə, fiskə dəvət edirdi. Bunun yaxında olanları, Əmras dayı Muaviyyənin özünü
açıq aydın insanlara təqdim edən ən bariz bir nümunə kimi Əmrazdır. Əmraz Muaviyyəyə deyir, sənin anan filan kəsiydi, filan kəsiydi, filan işdən məşğul idi. Muaviyyəni Əmraz kimi kim tanıda bilərdi cəmiyyətə? Təsəvvür edin, dostdurlar, amma ən gözəl formada Muaviyyəni Əmraz sözü təqdim edirdi. Bunlar bir-birini tanıyırdılar. Sən bu nahaqqı tanıya-tanıya onun yerin yanında olmuşsan, amma Qurana dal çevirmişsən əslində. Çox maraqlı məqamdır. Mən ona görə sizdən soruşdum ki, bu insanlar Qurana nə qədər belə deyək də varid idilər, Quranı nə qədər tanıyırdılar. Bədbəxtçilik tutmuşdu. Mən hazır sizdən üzr istəyirəm, sizin müdaxilə etdim. Söz sizindir, buyurun, sözünüz var idi. Allah razı olsun. Doğrudan gözəl mövzulara qardaşımız toxundu. Allah elminə bərəkət versin. Amin. İmam Hüseyn Aleyhisselam barəsində əlbəttə danışsan bitən deyil. Təbii. Təbii ki. Amma İmam Hüseyn Aleyhisselam barəsində bunu demək istəyirəm ki, insanlar sual yaranır. Quranı yaşamaq mümkün deyil. Quranı yaşamaq olmaz. Quranı yaşamaq olmasaydı Allah Teala Quranı nazil etməzdi. Quranı İmam Hüseyn Aleyhisselam və digər imamlar yaşadılar həqiqətən də. Baxın, misal üçün, bayaq da bu mövzu qısa şəkildə toxundum. Səbir barəsində Quran buyur ki, Allah bizi səbirə dəvət edir. Səbirli olun. İnnallaha ma'as-sabirin. Həqiqətən də Allah səbir edənlərlə birgədir. İmam Hüseyn əleyhissalam tarixi faciəsi, hətta Peyğəmbər əleyhissalamlar əymək ətərdən bu cürlə bizə gəlib çatıb ki, sənədlər buyurur ki, ta dünyanın əvvəlindən sonuna qədər İmam Hüseyn əleyhissalamın Kərbalada olduğu faciə kimi faciə olmayıb, olmayacaq da. Belə bizə gəlib sənədlər çatıbdır, təbii ki. Ondan böyük faciə hələ bu günü bu qədər olmuyordu. Düzdür, dünyada böyük qətliamlar, hadisələr, müharibələr, milyonların qırıldığı müharibələr. Amma İmam Hüseyn əleyhissalamın o Kərbala hadisəsinə çatmadı. Yəni, İmam Hüseyn əleyhissalam o böyük bir hadisəni səbirlə qarşıladı. Hətta bilirsiniz, əsirlər aparanda gəldilər Kufədə İbn-i Ziyadın sarayına. Məlumun İbn-i Ziyad dedi ki, xanım Zeynəb salamullahi aleyhə, dedi ki, gördünüz, Allah sizin qardaşınızın başına nə oyunlar gətirdi, sizin ailənin başına nə oyunlar gətirdi. Xanım Zeynəb salamullahi aleyhə dedi ki, mən burada gözəllikdən başqa bir şey görmürəm. Çünki Allah görürsə kifayət edir. Yəni, səbir ayəsini yaşadılar. Heyhatə minnə zillə, İmam Hüseyin aleyhissalamın öz şuarıdır. Bəli, İmam Hüseyin aleyhissalam Qur'anı yaşadı, heyhatə minnə zillə, həmən o ayə üzrəm, heyhatə minnə zillə İmam Hüseyin aleyhissalam ki, şuarı ki, zülmlə barışmaz İmam Hüseyin aleyhissalam. Yəni, bu Qur'anda Allah-u Teala ki, buyurur ki, Vallahu la yəhdil qavmə zalimin. Allah heç vaxtı zalim qövmə aman verməz və zalimlə barışmaq olmaz. Yəni, bunları yaşadı. Namaz, misal üçün, Allah buyurur ki, əqimə səla, namaz qılın. Baxın, İmam Hüseyin əleyhissalam müharibə gedir, cavanlar şəhid olurlar, qan axır və İmam Hüseyin əleyhissalam buyurdu ki, bir neçə nəfər diyansınlar, artıq namazın vaxtıdır, zöhr vaxtıdır, biz namaz qılacaq. Təəccüb elədilər ki, müharibə gidə-gidə namaz. İmam Hüseyin əleyhissalam buyurdu ki, biz namaz üstündə şəhid oluruq, namaz yolunda şəhid oluruq. Yəni, namazın nə qədər əhəmiyyətli olmağın vurğuladı və orucun digər məsələləri İmam Hüseyin əleyhissalam vurğuladı. O gözəl ustadların, şairlərin bir sözü var, inşallah bir beyti qeyd edə bilərəm. Əlbəttə, buyurun. Ustadlardan buyur ki, kim olsa tabi-i Qur'an Hüseynin aşiqidir. Kim olsa tabi-i Qur'an Hüseynin aşiqidir. Yəni, Qur'ana kim tabi olsa, kim Qur'anı sevsə, kim Qur'ana əməl eləsə, Hüseynin aşiqidir. Kim olsa tabi-i Qur'an Hüseynin aşiqidir. Mürid, məktəb-i irfan Hüseynin aşiqidir. Hüseyn dedi mənə canan, fəqət xuda özüdür. Məqamə bax, xodi canan Hüseynin aşiqidir. Yəni, İmam Hüseyin əleyhissalam insanlığın kamil nümunəsi. İmam Hüseyin əleyhissalam bir dərəcə çatdı ki, biz hamımız Allahın aşiqləriyik. Bütün Allahın məxluqatı hamısı Allahın aşiqidir. Amma İmam Hüseyin əleyhissalam bir dərəcəyə çatdı ki, baxın, hər şeyin verdi Allah yolunda, Qur'an yolunda. Buyur ki, min dənə belə canım ola,
Mən Allah yolunda ölümə hazıram və yüzlərlə Əli Əkbər kimi oğlum ola, 114 oğlum ola hər surəyi Qur'an'a qurban verirəm. İmam Hüseyn Əleyhisselam bunlar ya, eşq məktəbi yaşadı. Qur'an bizi Allah'la bağlılığa, bu dünyanın faniliyin bizə Qur'an çatdırır. Yəni Qur'an bizə o yaşantı insan nəzirinə yaşamalıdır. İmam Hüseyn Əleyhisselam bütün həyatı boyu, xüsusilə o Kərbala hadisəsində onun bariz nümunəsi oldu. İmam Hüseyn Əleyhisselam gəldi bir məqama çatdı ki, deyir ki, xod canan Hüseyin aşıqdır. Allah Teala özü də İmam Hüseyin aşıq oldu. Mütəfəssirlər, ustadlar, alimlər qeyd edirlər ki, Kərbala hadisəsində elə iki şəhidlər olurlar, yəni artıq Məhərrəm ayı daxil olur demək olar ki, əza günləridir. İmam Hüseyin Əleyhisselamın həqqin tanımaq, hər gözdən axan yaş deyir əsbabı şəfaət. Hər İmam Hüseyin üçün ağlayan İmam Hüseyin aşıqı deyil. Hər ağlayan Qur'an aşıqı deyil, Allah aşıqı deyil. Doğru. Hər gözdən axan yaş deyir əsbabı şəfaət. Lazımdır əzadarıdə imanı da dəyanət. İmam Hüseyin əleyhissalam bizi namaza dəvət edir. Mən o tənqidə gəlib çıxsam, bunu mən öz gözümlə görməmişəm, danışıblar mənə. Aşura günü, hamısı artıq bilirsiniz də, insan özündən asılı olmadı, o halı yaşayır. Sanki elə bilsən ki, bu anda İmam Hüseyin Əleyhisselamın başını bədəndən ayırdılar. Düzdür, sinə vururlar, azam verilir. Bəzilərinə deyir ki, oradakılar deyirlər, artıq azam verilir gəl namaza. Deyirək, görmürsün, mən burada sinə vururam. Mən bunun şahidi olmuşam acı. Bəli, görmüşəm, bu İmam Hüseyin Əleyhisselamın həqqini tanımaq verilmir, ancaq elə o əzadarlıq davam edir. Bu olmaz deyir. İmam Hüseyin Əleyhisselamın artıq deyilik ki biz. İmam Hüseyin Əleyhisselamın müharibədə deyir, diyanın artıq namaz vaxtıdır. Namazın fəzilətin artıq Allahla münacatdır. Yəni İmam Hüseyin Əleyhisselam Cibril əmin gəldi o gün Kərbəlaya. Yazırlar alimlər, şairlər bu cür nə vəsf verirlər ki, İmam Hüseyin Əleyhisselam şəhid olur, qan axır. Məlun şeytan orada da əl çəkmir. Deyir ki, Allah, əlbəttə o sənə şükür eləyər. Sən istinin hərarətini altırsan, təbii ki, bu şairlərin şair dilinləndir. İndi sənətlərdə hərəsi bir söz deyə bilərəm. Mən şairin dilinlə eşq məktəbin yaşamaq üçün bunu deyirəm. Sən eşq məktəbində bu cür deyir ki, əlbəttə o şükür eləyər. Allah Teala sanki orada günəşin, bilirsiniz, Kərbalada orada çox güclü, belə deyək, günün hərarəti olubdu, çox güclü səviyyədə və qumun üstündə. Hətta yazır şair bu cürünə ki, deyir ki, məlun şeytan sanki qulağın beləsini astanadadır ki, İmam Hüseyin Əleyhisselam görür ağızı tərpərə nə deyir? Deyir, ilahi rizəm bi qəzaik. İmam Hüseyin Əleyhisselam deyir, Allah görəsən sən məndən razı oldun, oğlanlarımı verdim, 6 aylıq körpəni. Gətirdi 6 aylıq körpəni düşmənin bərabərinə. İmam Hüseyin Əleyhisselam bizə kişilik məktəbin, qeyrət, hünər məktəbin bizə, şəhidli məktəbimizə arışlayıbdır. Qur'anın sözləridir İmam Hüseyin, bizə bu canlıdır. Peyğəmbər Əleyhisselamdan hədis ki, əgər Qur'anı insan simasını Allah Teala salsa, onlar Əhl-i Beyt. Əhl-i Beyt təbii ki, İmam Hüseyin. Əgər Əhl-i Beyti kitab halına salsa, onlar Qur'an. Yəni onlar Qur'anı yaşadılar. Və bu baxımdan, sözümü xətm edirəm, bu baxımdan İmam Hüseyin Əleyhisselam orada da şükür elədi. Yəni elə bir şəxs varmı ki, hər şeydən keçə Allah yolunda. Allah hər nəyin vardı 6 aylıq körpə, hətta bəziləri güldülər əks düşmən tərəfində. Qur'an oxuyanlar yığışıblar Kərbəlaya, Qur'anı şəhid elədilər ayı və ayı. Orada da Qur'an oxuyan vardı Yezid tərəfində. Füzulinin olmalıdır bu, səhv etməsən. Bəli. Yəni, bu, üzrəm, başqa şairlərdə də bu məsələdə gəlibdir. Kərimidə, digərində. Bu, deyir ki, Qur'anı şəhid elədilər. İmam Hüseyin Əleyhisselam canlı Qur'an idi. Onlar, Peyğəmbər Əleyhisselam özü də gəlsidi şəhid eləcəkdilər. Çünki artıq onların dünya gözünü tutmuşdu. Qur'an bizə deyir ki, dünya fanidir. Amma onlar
dünyaya aldandılar. Onların içinde namaz kılanlar da var idi, Kur'an okuyanlar da var idi. Yani onlar azan eşidirler, azanda Muhammed Resulullah değildi ama Hazreti Peygamber'in evladını orada doğram doğram ettiler. Onlar demek sizin sözünüze gelirim. Onlar hakikaten de Peygamber de orada olsaydı öldürecektiler. Yani o hemen an idi ki Peygamber de gelseydi orada. Çünkü orada din bilmirdiler. Onlar adet haline gelmişti. Namaz kılanları da hemen 30 bin koşunun arasında olan namaz kılanlar da adet şeklinde namaz kılırdılar. Yani belə deyək də, ya qorxudan bu işi görürdülər ya da adet eləmişlər. Bu gün də var adet edib ibadət edir. Yəni ibadətin ruhu onun ruhuna hobbi belə deyək. Buyurun. Mən istəyirəm sözümü tam edirəm. Orada yazırlar ki, Həzrəti İmam Hüseyn əleyhissəlam oğlu, böyük oğlu Əli Əkbər oxşarlıqda çox oxşayırdı babasına Həzrəti. Hətta yazırlar ki, elə bildilər ki, Peyğəmbər əleyhissəlam gəlir məsələn. O qoşun içində avamlar da var idi. Onlar dedilər ki, görün nə qədər Peyğəmbərin balasından biz zülm eləmişik, Peyğəmbər əleyhissəlam artıq özü gəlir. Amma yaxınlaşdılar, gördülər ki, Əli Əkbərdir. Yəni artıq, yəni deməyimin məqsədi budur ki, onlar hətta Rəsulullah rəhmedəmədilər, rəhm eləməyəcəkdilər. İmam Hüseyn əleyhissəlam onlarla üz-üzə gələndə birinci onların müharibədən qabaq özünü tanıtdırdı. Ki insanlar bilirsə, onların içində tanıyırdılar İmam Hüseyn əleyhissəlamın bir yerdə böyüyənlər də var idi. Bilirsiniz, mən Peyğəmbər əleyhissəlam balasıyam, məni diz üstü otuzdurardı, mən öpərdi, məni əmanət tapşırırdı. Niyə İmam Hüseyn əleyhissəlamın faciəsi kimi, buyurur Kərbəla hadisəsi kimi tarixi hadisə olmayacaq, niyə? Bəlkə də ondan da, yenə deyirəm, qətli anlar baş verir, niyə? İmam Hüseyn əleyhissəlam əmanət idi, Allahın Peyğəmbərinin əmanəti idi. Əmanətlə bu cürün rəftar elədilər. Yəvmə tüsəlunə yəvmə izinə ənin nəim. Quran buyurur ki, mən sizə verdiyim nimətlərin müqabilində sizdən imtihan eləyəcəm, siz sual eləyəcəm. Bəzi mütəfəssirlər deyirlər ki, o imtihan budur ki, nimətdən məqsəd budur ki, yayın istisində içilən sərin sudur. Və yaxud da ki, digər məsələlər, İmam Sadiq ə.səlamdan sual elədilər bu ayə barəsində. İmam buyurdu ki, xeyr. Allahım biz bu dünyada qonağıyıq. Allah bizim suyumuzu da verməlidir, yeməyimizi də verməlidir, geyimimizi də verməlidir. Yəni Allah bu bunlardan sual soruşmaz bunlardan. Həzrət buyurdu ki, o nemətdən məqsəd biz əhl-i beyti. Görən əhl-i beytin nəzirinə rəftar elədik. Nəzirinə onlarla biz o əmanətə qulaq astıq, o əmanətə riayət edə bildik. Ki Peyğəmbərin əmanəti, əmanətinə əks olmaq, Peyğəmbərə əks olmaqdır. Həzrəti Rəsulullah sallallahu əleyhi və səlləm əks olmaq, Allah əks olmaqdır. Doğru. Fədim əlim, sizin nəsə sözünüz var idi. Bəli, verişimiz artıq sonlanır. Birazdan sual verəcəyi tamaşaçılara. Ona qədər buyurun sözünüzü. Bayaqları Quranda İmam Hüseynin yəni təsviri barədə danışdı. Yəni, mən istəyərdim ki, bir məsələni də ki, İmam Hüseyn Qurana necə yanaşırdı. Bəli, çox gözəl vardı, bəli. Qeyd edirlər ki, İmam Hüseynin övladlarından biri Mədinədə Əbdürrəhman adlı bir insanın yanına gedirdi ki, Quran öyrənsin. Həmin müəllim İmam Hüseynin övladına, indi düzcə kimsə indi irad bildirə bilər ki, İmam Hüseyn özü öz övladına öyrədib, öyrətməməsi ola bilər ki, belə bir şey olsun. Lakin bu normal bir şeydir ki, insan özü alim olsa da, yəni övladına müəllimin, yəni müəllim göstərməlidir. Övlad müəllim bilməlidir, müəllim yanında dərs keçməlidir. Müəllimin yanına göndərir və müəllim ona Həmd surəsini öyrədir. Yəni uşağa. Evə gələndə imam ondan soruşur ki, nə öyrənib bu, müəllim ona nə öyrədib? Həmin övladı uşaq deyir ki, mənə bəs Həmd surəsini öyrədib də, ona didizdirir, uşaq o deyir Fatihə surəsini. İmam Hüseyn həmin Quran müəllimi üçün 1000 dinar, yəni dirhəm də yox, dinar, qızıl pul və əlavə olaraq da ki, böyük hədiyyə göndərir. Həmin bir nəfər etiraz edir ki, bu nə deməkdir bu? Bir dənə surə öyrədib də, adam ona o boyda pul verər, o boyda yəni bəxşiş verər. İmam deyir ki, mənim verdiklərim
Allah'ın yanındaki bu həmdin karşısında müqayisə olunmayacaq tərzdədir. Yəni sən məsələyə dar ağılda yanaşa bilərsən. Fatihə surəsi bir də ki 1000 dinar və filan qədər də pul. Amma sən o Fatihə surəsinin nə olduğunu bilmirsən axı. Biləsən ki orada misal üçün Elhamdülillahi Rabbil Aləminin əvəzində nələr versən yenə də azdır. İndi bizim bir tələbə qardaşlardan biri var idi. Zarafatsan indi, düz yol zarafatsan desə də müəyyən qədər həqiqəti var. Demiş ki, Əhl-i Beyt sirəsində o qədər görülüb ki, Əhl-i Beyt şairlərinə, yəni biri şeir söyləyib, biri mətiyə söyləyib, biri qəsidə söyləyib, hansısa bir imamımız götürüb ya pul mükafatı, ya hansısa bir şey verib ona, hədiyə verib. Və cəmat da ki, elə biliblər ki, yəni ancaq Mərsiyə xan, Rovza xan kimi adamlara nəsə, misal üçün, bəxşiş verilir. Ona zarafatsan deyirdi və deyir, görürsünüz ki, heç haradasa misal üçün qeyd eləsin ki, müəllim falan, beş məkan kimi adamlara. Yəni, bəzən belə deyirlər. Yəni, bizim tariximizdə əslində var. Yəni, təkcə Əhl-i Beytin mətini tərifləyən insanlara yox. Görürsünüz ki, imam özü bir müəllimə, bir Quran müəlliminə necə rəftar etdi ki, yəni, bu hələ adicə bir Fatihə surəsi ilə bağlı idi ki, hələ birinci gündür müəllim indi dərs keçib uşağa bir Fatihə surəsini öyrədib. İmam Hüseyn, yəni bu işin nə boyda böyük bir şey olduğunu misal üçün ifadə edir. Və yaxud da ki, İmam Hüseynin Quran barədə ifadəsi var ki, bir nəfər gəlir və imam deyir ki, Quranın dəyəri haqqında danışarkən deyir ki, kim ayaq üstə Quran oxusa, Allah Taala ona oxuduğunun hər kəlməsinin, hərfinin müqabilində 100 yaxşı mükafat verər. Deyir, kim namazdan kənar halda Quran oxusa, hər hərfinə 10 yaxşı savab verilər. Kim Quranı eşitsə, onun hər hərfinə, yəni bir savab verilər. Kim gecə Quran xətm eləsə, Quran oxusa, səhərə qədər, sübhə qədər mələklər həmin adama salavat və salam deyərlər. Kim gündüz vaxtı Quranı xətm eləsə, mələklər gecəyə qədər ona salavat deyərlər, salam deyərlər, xeyir dua verərlər və həmçinin həmin adamın duaları qəbul olunur. Və səhabə də qayıdır, qulaq asan, deyir ki, belə bir balaca ümitsiz olur ki, yəni, bəs buna gücü çatmayan adam neynəsin? Gecədən səhərə qədər Quran xətm etmək, bu zarafat şey deyil, səhərdən axşama Quran xətm etmək, hələ ən belə bir halda imamlarımız daim Quran xətm edərdilər, daim mütəmadi olaraq Quran xətm edərdilər. Bəzən görürsən ki, ən yaxşı variantda bir mömin bir aya bir dənə Quran xətm edə bilmir, adi ya, adi halda. Bu insanlar gün bir gündə Quranı xətm etməkdən danışırlar. Bir dənə gecədən səhərimə qabaq təəccüb etmişdim ki, belə bir şey mümkündür. Bir Quran hafizi ilə danışdım, dedim ki, mümkündürmü bir insan Quranı bir dənə xətm etməyə nə qədər vaxt lazımdır? O mənə demiş ki, belə normal bilsə, bəlkə də bir 11 saatdan 6-11 saat dəqiq bilmirəm, onu qarışdıraram. Hə, təxminən lap deyək maksimal bir 11 saata, 10 saata. Yəni bu o da demək deyil ki, otursun Quran oxusuna. Otur, işin görür, nəsə eləyir və ağzında Quran ayəsini oxuyur. Görürüz nə boyda şeylər deyilir. Həmin o adam da qulaq asır, deyir ki, imama ki, bəs birdən bir bunu bacarmasın. İmam da bir ona deyir ki, yəni sən təəccüb eləmə, ürəyi sıxma ki, buna görə. Yəni Allah o cürdür ki, sən hər neyi bilsən, bacarsan və onu oxusun, Allah sənə mükafat verəcək. O adam, misal üçün, zəhmət çəkib bir Quran oxuyur və ya ayaq üstə Quran oxuyur, hər kəlməsində 100 savab verilir. Sən nə bacarırsan? Tərcümə bilirsən, tərcümə oxu, filan oxu, amma yəni ki, oxu. Və yəni bir məsələni də, məsələn, onu danışım ki, axırda ki, yəni bu məsələ ki, Kərbəlada Quran hansı mövqeydə idi, deyir, səhv eləməsəm İmam Zeynəl Abdin əleyhissalam, İmam Hüseyn əleyhissalamdan nəql edib ki,
İmam Hüseyin deyirdi ki, həmin o əsnada ki, İlahi, sənə mən səna edirəm, ən böyük tərif söyləyirəm barəndə. Ən pis və ən yaxşı vaxtlarda sənə həmd edirəm. Sənə həmd edirəm ki, sən yəni nübüvvəti bizdə qərar verdiyinə görə, bizim üçün nübüvvəti qərar verdiyinə görə bizi hörmətli etmisən və bizə Qur'anı öyrətmisən. Demir, əlavə şeylərdən demir, yəni bizi Peyğəmbərin ailəsində, yəni Peyğəmbəri bizim ailədə qərar vermişsən və bizə Qur'an öyrətmisən, Qur'an bilmisən ki, biz bilirik ki, İmam Hüseyn əleyhissalam Təasua günü ki, düşmən ordusundan icazə aldı, belə baxarsan ki, kimsə ola bilər ki, bunu sığışdırmasın közündən İmam Hüseyin geçsin, misal üçün kimisə göndərsin, möhlət istəsin. Ancaq İmam Hüseyin əleyhissalam bunu etdi və həmin gecəni arıların səsi kimi həmin İmam Hüseyinin düşərgəsindən dua, Quran səsləri ucalırdı. Və bu da görsənir ki, İmam Hüseyinin həyatında Quran heç vaxt ayrılmayıb, bəlkə də onunla bir olub. Təəssüf ki, vaxtımız artıq demək olar ki, yoxdur. Yəni, o qədər geniş mövzudur bu, o qədər danışılmalıdır bunun üstündə. Mən çalışacağım Buşra Quran evi Məhərrəm ayında efirə gedən buraxılışlarında elə bu mövzuları davam etdirək. Çünki çox vacib, zəruri bir mövzulardır. Mən sizə təşəkkür edirəm və artıq icazənizlə tamaşaçı sualını mən vermək istərdim. Və belə bir sual düşündüm ki, əlbəttə sizin nəzərinizdə sual varsa buyurub verə bilərsiniz tamaşaçılara. Siz qeyd edin. Adətən, belə deyək, kiminsə başına bir müsibət gəlirsə, bir hər hansı bir hadisə baş verirsə, öz insan əzizini itirəndə, yaxınını itirəndə və yaxud da bir insandır, tanınmış insandır, xəbəri çatır ki, dünyasını dəyişib, həmin vaxtlarda hansı ayə tilavət olunur? Mən bunu istəyirdim, soruşam tamaşaçılardan. Yəni, müsibət insana baş verəndə hansı ayəni tilavət edirlər adətən, yəni qayda deyil, vacib deyil, sadəcə adətdir ki, bu həmin ayəni tilavət edirlər, onun orijinalını da yazıb göndərə bilərsiniz bizə və yaxud da hansı ayənin, hansı surənin hansı ayəsidir, onu da bizə yazıb göndərə bilərsiniz və qalibimiz seçiləcək, doğru cavabı hamıdan əvvəl ekranda göstərilən nömrənin WhatsApp-ına əgər göndərilərsə, həmin o şəxs qalib seçiləcək. Biz tamaşaçılardan xahiş edirik ki, biz efirdə verilişimizin yayımı gedən vaxtda internet üzərindən də yayımımız davam edir. Orada Facebook şəbəkəsində, sosial şəbəkədə orada yazılan cavablar bir mənalı olaraq qəbul edilmir. Mən bunu yenə diqqətə çatdırmaq istəyirəm. Bəziləri orada da yazırlar. Əlbəttə ki, bunu qeyd eləməliyəm ki, televiziyada izləyənlər bəzən görürsən, internetdən izləmirlər. Onlar cavabı ancaq həmin o nömrəyə göndərməlidirlər. Yəni, umumən olaraq nömrədən WhatsApp üzərindən qəbul olunur cavablar. Mən təşəkkür edirəm. Bu sualımız çətin olmaz ki, tamaşaçılara. Yəni, demək olar ki, çoxunun bildiyi bir ayədir. Artıq məncə də bilənlər göndərirlər. Elə sual oldu ki, öyrənsinlər. Bəli, əlbəttə ki, öyrənsinlər. Mən sizə təşəkkür edirəm və verilişimizi bitirirəm bununla da. Əziz tamaşaçılar, Allah razı olsun. Hər bazar günü saat 21-də bizi İntiraz televiziyasının efirindən izləməyi unutmayın. Sağlıqla qalın.